Şəmkirin yol polisi əməkdaşları rayon ərazisində avtoxuliqanlıq edərək ictimai əsayişi pozan və bununla da digər hərəkət iştirakçıları üçün real təhlükə yaradan iki nəfəri saxlayıblar. Avtoxuliqanlıq edənlərin sürücülük hüququnun olmadığı da üzə çıxıb, daha nələr baş verib təfərrüatlarla bağlı materialımız var. Şəmkir sakini 22 yaşlı Elnur Teymuru rayon ərazisində intizamsızlıq eləyərək idarə etdiyi VAZ 2106 markalı avtomobillə yol hərəkəti qaydalarını kobud şəkildə pozmaqla avtoxuliqanlıq eləyib. Həmin şəxsin bu hərəkətləri video görüntüyə alınıb. Şəmkir rayon Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən aparılan araşdırma zamanı sükan arxasında olan Elnur Teymurunun sürücülük hüququnun olmadığı da müəyyənləşib. Onunla bölmədə aparılan profilaktiki söhbətlərdən sonra avtoxuliqanlıq eləyən şəxs əməlinə görə peşman olduğunu deyib. Morla girdim, bir tanış var idi, maşını saldım onların qapısına. Sonra da maşını çıxartdım, gecə saat 2-3 olardı, getdim kəndi evə. Sonra səhərsi gəldilər, axşam maşını apardılar. Mən elədiyim hər iki görə də çox peşmanım. Bu görüntülər isə Şəmkirin Şiştəpə kəndində qeydə alınıb. 19 yaşlı Əli Aliyev sürdüyü VAZ 2107 ilə yaşadıqları kəndin ərazisində avtoxuliqanlıq eləyib. Həmin şəxsin də sükan arxasına sürücülük hüququ olmadan əyləşdiyi müəyyən edilib. Süreçində polislər qabağıma çıxdı, saxla əmri verdilər. Saxlamadım, qaçdım. Və sürücülük fəsqəm yox idi. Bu qədər. Hər iki şəxs barəsində inzibati qaydada protokollar tərtib olunaraq baxılması üçün məhkəməyə göndərilib və əməllərinə hüquqi qiymət verilib. Vəfa Şairova, Natiq Hüseyn, Ramil İmranoğlu, Şəmkir.